Bakıda Dünya Keyfiyyət Həftəsi adlı tədbir keçirilib. 100-dən çox şirkətdən 150-yə yaxın nümayəndənin qatıldığı tədbir barədə daha ətraflı növbəti sujetdə. RMB üzvləri Dünya Keyfiyyət Həftəsi tədbirində bir araya gəlib. İri həcimli forum və konfransların təşkilatçılığı ilə yaddaşlarda qalan RMP, Risk Management Peşəkarları Birliyi Dünya Keyfiyyət Həftəsi 2022 tədbirini keçirib. Ümumdünya Chartered Quality Institute və ASQ, American Society for Quality təşkilatlarının təsis etdiyi noyabr ayında keyfiyyət həftəsi və keyfiyyət aylığıdır. Ümumiyyətlə, bu tədbir bütün dünyada qeyd olunur, yəni bütün təşkilatlar keyfiyyətlə bağlı mövzularda tədbirlər keçirdilər, yəni aktiv keyfiyyət aylığıdır deyə bilərəm. RMP Birliyi və təşkilatı dəstək olan TCS və DMV şirkətləri haqqında olan maraqlı məlumatlarla Dünya Keyfiyyət Həftəsi tədbirinin açılışı olub. Tədbir ideyanı dəstəkləyən mütəxəssislərin interaktiv müzakirələri ilə qonaqların marağına səbəb olub. Keyfiyyət əslində mükəmməlliyin göstəricisidir, yəni keyfiyyət əslində mükəmməllik deməkdir. Yəni heç kimin baxmadığı, heç kimin izləmədiyi, heç bir məcburiyyətin olmadığı bir halda təşkilatın düzgün işlər görməsi və heç bir təşəkkür gözləmədən bu işləri yerinə yetirməsi deməkdir. Yəni ona görə təşkilatların uğur qazanması üçün bu çox vacib məsələdir. Yəni təşkilatlar keyfiyyətli və düzgün işlər görməlidirlər. Tədbirə 100-dən çox şirkətdən 150-yə yaxın nümayəndə qatılıb. Keyfiyyət təminatı və keyfiyyətə nəzarət sahəsində çalışan qonaqlar bir araya gələrək, komanda şəklində verilən mövzuya uyğun öz təcrübələrini paylaşaraq yeniliklərdən xəbərdar olublar. Dünyada keyfiyyət həftəsi qeyd olunur. Biz də DMV şirkəti olaraq bu tədbiri təşkil eləmişik. Əslində məqsədimiz Azərbaycanda olan bütün keyfiyyət mütəxəssislərini bir araya gətirmək, onlarla aktual mövzuları müzakirə eləmək, xüsusən ölkəmizdəki idarə etmə sistemləri üzrə nə kimi çatışmamazlıqlar var, bunları necə ortadan qaldıra bilərik. Qeyd edək ki, RMP Birliyi müxtəlif sahələri əhatə edən risklərin qiymətləndirilməsi və idarə edilməsində mütəxəssis olan şəxsləri bir araya toplayaraq ölkəmizdəki sağlamlıq, təhlükəsizlik və ekoloji ənənələri inkişaf etdirməyi hədəf seçən birlikdir. Risk ümumiyyətlə biznesin hər sahəsində var. Yəni ona görə bu sahələrdə olan mütəxəssislər zaman-zaman toplaşırıq müxtəlif mövzularda, müxtəlif tədbirlərdə belə mövzuları müzakirə edirik, müəyyən tədbirlər, müəyyən istiqamətlər müəyyənləşdirir ki, bu sahə inkişaf eləsin. Tədbir qonaqların maraqlı müzakirələri ilə davam edib.